partiyasının sədri, hörmətli Əli Kərimli Azərbaycan Sadı televiziyasından düşür, minir şeyə, Sevinc Osman qızın televiziyasına. Oradan düşür, minir Səidin, Səid var bir dənə Amerikada, Səidin televiziyasına. Oradan düşür, minir Natiq Adilov, Adilovun televiziyasına. Ay, abala, adam nə qədər danışar. Partiya sədri nə qədər danışır, özü bağıra-bağıra. Biz görmüşdük ki, dədə, babadan danışanda şair coşar, hissənər, belə danışar, meydanlara çağırar insanı. Ay, sən partiyasın, nə bağırırsan, nə qışqırsan, ay, bir öyün dikilsin. Bütün, bir, git bir az, heç olsun git biraz arada bir balkonda çıx bir dənə çay iç də. Öləcəksən axırda, bədbəx oğlu. Nə bağırırsan, ay, sən? Ay, bir yavaş danış, hörmətli Əli bəy, dostum. Ay, biraz yavaş danış. Əli bəy, sən yadındadır mı? Hörmətli Əli bəy. 2005-ci ildə Şamaxıda Lələm sənə zəng elədi mənim yanında. Lələm deyəndə mənim atam. Sən orada bir söz dedi, yadındadır mı? Sən ona cavab verdin? biraz diqqətli olun.